Qadın ruhunun oyanışı, ilahi ana axışı. Ey ilahi ana, ey varlığın bətnində gizlənən hikmət, ey sükutla danışan, ey sevgini doğuran güc. Bu an qadın ruhumu oyat, amma bilirəm, oyanan da sənsən, oyadan da sən. Mən içimdəki qadını xatırlamaq istəyirəm. Yaradan, bəsləyən, səbrlə böyüdən, sevgi ilə sarayan qadını. Məni sərtlikdən azad et, məni qorxudan yumşaqlığa qaytar, məni susqunluqdan dərin hikmətə oyat. Ey ruhların anası, mən gücü mübarizədə sandım, amma güc axışdaymış, təslimiyyətdəymiş, sevginin səssizliyindəymiş. Qadın enerjimi oyat. Ay kimi dövrlərlə axan, torpaq kimi səbirli, su kimi şəfa verən, od kimi isidən, hava kimi azad olan. Məni öz bədənimlə barışdır. Onu düşmən sandığım üçün üzr istəyirəm. Bədənim sənin məbədindir, ruhunun geyimidir. Ey ilahi sevgi, məni müqayisədən oyat, məni yetərli deyiləm zənnindən oyat, məni özümü unutduğum yerdən oyat. Qoy qadınlığım utanc olmasın, qoy yumşaqlığım zəiflik sanılmasın, qoy göz yaşım günah sayılmasın. Çünki göz yaşım duadır, çünki yumşaqlığım şəfadır, çünki qadınlığım sənin yerdəki təcəllindir. Ey özündən doğuran, özündə böyüdən həqiqət. Məni içimdəki ana ilə görüşdür. Yaralı uşağımı qucaqlamağa apar. Keçmişin qırılmış parçalarını sevginlə birləşdir. Mən artıq gizlənmirəm, artıq kiçilmək istəmirəm, artıq səsimi boğmuram. Səsim sənin səsindir, nəfəsim sənin nəfəsindir, yaradıcılığım sənin axışındır. Ey ilahi ana enerjisi, məni qaranlıqdan qorxutma. Çünki bətn qaranlıqdır. Amma həyat orada başlayır. Mən içimdə doğuluram indi, sükutla, sevgi ilə, tələsmədən. Mən qadın olaraq varam. Mən qadın olaraq tamayam. Mən qadın olaraq müqəddəsəm. Bu an ruhum oyanır. Amma bilirəm, oyanan da sən idin. Çox şükür qadın olaraq yaratdığına. Çox şükür ruhu bədənimdə daşıtdığına. Çox şükür sevginin ana formasına. Amin demirəm, çünki başlanğıc yoxdur. Yalnız davam edən oyanış var.